Bakı şəhəri, Şəhidlər xiyabanı, 1992-ci il, yanvar ayı. Burada yatanların ölümündə hamımız günahkarıq. Və yaxşı olar ki, rəhbərlərimiz, siyasi xadimlərimiz və liderlərimiz xalqa yol göstərmək və ağıl öyrətməkdən əvvəl bura tez-tez baş çəkirdilər. Ona görə ki, bu şəhidlər dünyada ən şirin şey olan həyatlarını Azərbaycanın azadlığı uğrunda qurban verdilər. Və onların xatirəsinə layiq olmaq üçün bizim bir çıxış yolumuz qalır. Birləşib, vətənimizin müstəqilliyi və birliyinə qarşı çıxan qüvvələrə lazımı olan cavab vermək. Allah sizə rəhmət eləsin.